Gür çayının Tovuz rayonunun ərazisindən keçən hissəsində rayon sakini batıb. Məlumata görə, rayonun aşağı öysüzlü yaşayış ərazisi sakini 37 yaşlı Cavid Baxşəliyev qonşusu Namiq və Özbəkistan vətəndaşı olan bir xanımla çay ətrafına balıq tutmağa və istirahət etməyə gediblər. Lakin məlumata görə, bir müddət sonra onların istifadə etdiyi rezin qayıq suda batmağa başlayıb. Hadisə nəticəsində Cavid Baxşəliyev suda batıb. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları, Fövqəladə Hallar Nazirliyinin kiçik sularda xilas etmə xidmətinin dalğıc qrupu xilas ediciləri cəlb ediliblər. İtkin düşmüş şəxsin axtarışlarına başlanılıb, faktla bağlı araşdırma aparılır. Hadisənin təfərrüatları aparılacaq araşdırmalardan sonra bəlli olacaq. Mən işə getmişdim. Saat 11-12 radələr olardı. Bir də mazən gəldi ki, qardaşın şurada boğulub övdür. 2-3 nəfər olublar. Bir qız, 2 də bunlar. Mazənlər ki, qardaşın şurada boğulub övdür. Təzə mən də işitdim, onda gəldim bura, kilo qarası. Getdim, övdüm, harada tapdım. Mindiklər kamerə, toru kəsən baxdı. Bıçaq girib, kamerə deşirib, o da boşalıb yerə yatdı.